CBC FM ve Medeniyet Nazirliyinin Bilgə Layihəsi. Şahin Tayfun ve qonaqların maraqlı söhbətləri Medeniyet Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun. CBC FM-də Mədəniyyət Dalğasını dinləyirsiniz. Bugün fevralın 9-udur. Aparıcınız mənəm, Şahin Tayfun. Hər vaxtınız xeyir olsun. Mədəniyyət Dalğası başladı. Bugün musiqidən danışacağıq, musiqimizdən danışacağıq. Bütün bunlarla bağlı qonağımızla söhbət eləyəcəyik. İndi isə gəlin qonağımızı tanıyaq. Qonağımız var. Akif Qədiroğlu İslamzadə 1948-ci ildə Bakıda musiqiçi ailəsində anadan olub. Xanəndə Sara Qədimovanın ilk övladı olan Akif İslamzadə 12 yaşında Azərbaycan televiziya və radiosunun uşaq xorunun solisti kimi Ağabacı Rızaevanın Çoban Qara mahnısını səsləndirib. Bu mahnı hələ də Azərbaycan televiziya şirkətinin qızıl fondunda saxlanılır. İfaçılığa 1972-ci ildə Rəşid Behbutov adına mahnı teatrının vokalisti kimi başlayan Akif İslamzadə 1979-cu ildə Azərbaycan Xalq Təsərrüfatı İnstitutunu bitirib. İxtisasca istehlakçı mühasibdir. 1976-cı ildə Azərbaycan Dövlət Teleradio Verilişləri şirkətində Tofiq Əhmədovun simfonik orkestrində işə başlayıb. 1992-1993-cü illərdə Bakı şəhəri Baş Mədəniyyət İdarəsinin rəisi olub. 1986-cı ildə müğənninin səs tellərinin birində bədxəstəli şiş əmələ gəlib. Onkoloji mərkəzdə 6 aylıq müalicələrdən sonra cərrahi əməliyyatında müğənninin səs tellərinin biri götürülüb. Bununla da Akif İslamzadənin müğənni kimi fəaliyyəti yekunlaşıb. 6 may 2016, 1 may 2017 və 9 may 2018-ci ildə Prezident mükafatına, 10 may 2019-cu ildə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq görülmüşdü. 14 avqust 2023-cü ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Azərbaycan musiqi mədəniyyətinin inkişafında xidmətlərinə görə Şöhrət Ordeni ilə təltif edilib. 120-dən çox mahnının ifaçısıdır. Bakının Binəqədi rayonu və Badamdar qəsəbəsində Akif İslamzadə adına küçələr var. Mədəniyyət dalğası davam edir. Akif müəllim, xoş eşitdik sizi. Sağ olun, təşəkkür edirəm. Akif müəllim, artıq 30 ildən çoxdur ki, heç bir mahnı oxumusunuz, amma buna baxmayaraq, oxuduğunuz bütün mahnılar hələ də dillər əzbəridir. Bunun sirri nədir? Bunun sirri... Yəqin ki, biz o zaman oxuduqlarımızı anlamışıq. Ürəyimizin hansısa bir hissəsini o mahnılara verdiyimizə görə dinləyici də bizi qulaq asanda baxmayaraq ki, mən yenə deyirəm, texniki baxımdan bəlkə lap belə qüsurları var. Qüsursuzdur, amma orada montaj yoxdur, cümlə-cümlə. Bəli. Bəzən bir hərf-hərif, cümlə-cümlə. Bir halda oxumuşuq, ən bizdə montaj olur ki, tutalım, iki oxudum manını, iki də iki variantından tutalım, birinci bəndini götürmüşük. İkinci variant ama belə bende. Ne qərətin biz? Ona göre dinleyici kulağı asanda düşür o təsirin altında. Ben deyirəm, texniki baxımdan kusurları var. Bugünkü de texniki imkanlar daha genişdir. O vaxt yaddan çıxardım. Bütün Respublikada bir dənsə ses yazma studiyası var. Bəli, bəli. İndi maşallah ərtində var. Şükürlər olsun, çox yaxşı şeydir o. Yəni, istədiyim vaxt durub yaza bilərsən, poza bilərsən. Bəli, bəli. Amma sonra bəstəkarlarla işləməyə böyüdüyüm mühit. Böyüdüyüm mühit mənə çox böyük təsir edib. Mənim bildiyizə görə də mənim musiqi məktəbindən xaric eləyiblər. Bəli, bəli. Sarı xanıma dedilər, ikinci sinifdən üçüncüyə keçəndə o vaxt 10 illik məktəbində musiqi. Də bu uşağın musiqi istedadı yoxdur Sarı xanımın, hələ aparmaz. Sarı xanım da tutdu oğlum, nə apardı, mən 44 nömrəli məktəb bitirmişəm. Amma deyirsən, saydı o sayıq, fələk nə sayır? Həmişə uşaqdan musiqiyə böyük həvəsim olub. Mən filmə baxırdım da o vaxt indi filmləri falan belə dəbdə idi.
yaxşı yaddaşım var idi, musiqi yaddaşım. Bəli. Həmişə qulağa asırdım. O vaxt bizim Bakı belə özünə məxsus hər xüsusən bu köhnə məhəllələrdən keçəndə bir tərəf gördüm qarmon sesi, piyano Bəli. Sesi, tar sesi falan belə gəldi. Ona görə həmişə də qulağa asırdım. Hətta bəzən manla ondan bəhrələnirdim də. Bir dəfə xarmon çağırdı, keçirdim. Laçını çağırdı, barmağı ilişdi. Mən laçında biraz başqa cür oxumuşam. Bəli, bəli. O mənə onun barmağı ilişdi, amma o mənə təkan oldu məndə. Onu fikirləşdim, amma belə də oxumaq olar. Neysə, yəni, şəhərimiz özü belə insanlar musiqi məktəbinə uşaqlar aparardılar. Bəzən hətta musiqiçi olmasa da belə musiqini duymaq qabiliyyəti yaxşını pisdən ayırmaq üçün ha, belə bir... Hətta o dövrdə hər kəsin evində piyanino var idi. İfa eləməyi bacarırdı o vaxtlar. Hə, ya bəzən mebel kimi də qalardı, heç ifa eləmirdi, alıblar, qoyublar, o növbə çatıb, alıb, götürüb, qoyub. Amma evdə bir alətdə, hər hansı bir musiqi alətində çalmaq, oxumaq, bu belə bir dəb alındı. Bəli, bəli. Ama yerə bizim yadda qalmağımızın da səbəbi mən birinci növbədə mühitimlə bağlayıram. Mən böyük sənətkarlar bir var, məclis, yəni konsert, toy, bir də var o xiridarlar ki, yığışırdılar məclisdə. Bəli. O məclis oxuma, Yağbər xan, Kələntərli, Şoket xan, Həzbaba, xan əmimən, bunları belə xiridarlar məclisində. Ona görə mənim üçün onların çox böyük təsir oldu. Mən, yəni, mən konservatoriyam. Hətta bir dəfə belə bir hadisə oldu, Noruz bayramına qonaq gəlmişdilər bizə. Mən də utanıram bunları deyib, oturmaq istəyirəm məminizə. Neysə, keçdim piyanonun arxasını, biraz şey yazdım da, birdən başladım kəsmək kəsəni çalmağa. Yavər xanım başladı, Yavər xanımdan sonra Şoket xanım, Şoket xanımdan sonra Əzbova. O bir 40-45 dəqiqə oxudular. Özü o anda durdu, çünki bir dəqiqə yanmağında onu yandırım, tutmayacaq. Əzbova rəhmətli başa düşdü. Qayıtdı, ay Yavər xanım, bilirsən bu neynədi mənim üçün? Neynədi? Yarım saat, bir saat oxudurur, bizi yığır. Bəli. Biz elə yığmışıq. Nədə o zaman internet yox, bir şey yox, çox çətin idi əldə eləmək. Əlbəttə, ona görə o musiqi yaddaşı biraz da əvvəldə söhbət elədi. Mən muğam sistemini bilirdim, yəni muğam sistemi biraz böyük çıxmasın. Xanəndə qədər də bilməsin. Mən aldı qulaqsan kimi muğam təyin edirdim ki, bu şor üstündədir, bu mahmı çar yaz üstündə, bayat çar üstündə ayrə bilirdim. Ona görə mənim üçün biraz mahnıları da öyrənmək, lab yeni mahnıları da öyrənmək bir o qədər çətinlik çəkmirdi. Həmişə də üzrüz bu mədəniyyət proqramında belə gedir. Mədəniyyət və incəsənət bunların fərqli şeylərdir, anlayışlardır. Mədəniyyət əgər ənənələr üzərində qurulursa, Bəli. Yəni yol böyüyündür, su kiçiyindir, evin, ocağın sahibi əgər kişidirsə, ocağın istisini saxlayan qadındır, bu ənənə üzərində qurulur. Bu mədəniyyətdir. İncəsənət isə əksinə çərçivəyə sığmır. Ənənəni pozan, baxmayaraq, sözsüz kökə istinad eləyir, amma çərçivəyə sığmır. Çərçivəyə sıxsa o oturuşmuş, duruşmuş çərçivədən kənara, yəni ənənəni pozur. Bəli. Ona o incəsənətdə o ənənəni pozmaq olmasa inkişaf da olmaz. Ona görə incəsənətdə mənim üçün mən idealist olduğuma görə, ideal oldum belə, mənim üçün də sənətkar yeni səhifə açandı. Bəli, bəli. Başqa cür mən sənətkarı
tanıyırıq ki, məktəb bugün də istedadlı müəllimlərimiz var, sənətkarlarımız var falan. Amma o məktəb anlayışındakı yeni səhifə, yeni üslub, yeni intonasiya ilə gələn əfsuslar olsun az. Sözünüzə qüvvət bir qarmon ifaçısı var idi, hər birimizin tanıdığı. Deyirdi, biz kasetlərdən qulaq asırdıq, oradan öyrənirdik manları. Qarmon da yarım ton zil olduğuna görə deyir, bizə həmişə o diyez notlara düşürdü, bimolə düşürdü, çox çətinliyi çəkirdi. Amma onu öyrənəndən sonra biz artıq görürdük ki, necə profesionallaşmışıq. Əlbəttə. İndi bəzən deyirlər ki, transpozisiya var, çox rahatdır. Hətta qarmonun özünə belə transpozisiya tətbiq edirlər və bu da çox rahatlaşdırır onların üçün. Amma bu çətini görəndə daha da profesionallaşır insan. Mən həmişə yaxşı sənətkarlar ki, o qarmon çağırdılar falan. Özlərinin hələ rəhmətli yaftan deyirdim ki, sən kimi sənətkar çox heyif ki, qarmon çağır. Çünki qarmon məhdud. Bəli. Həddini saxlayır. Misal üçün, balaban döyür, tütək döyür, tar döyür, kamança döyür, daha geniş imkanlar, geniş imkanlar var ki, tonlar falanlar. Belə. Amma sözsüz ki, sənətkar o ilk addımından, ilk nəfəsindən sən olsa tutursan ki, bu belədir. Bu özüdür. Bəli. Özü dəstəxətlidir, özüdür. Akif müəllim, sizin üçün o zamanlar bir prinsipial qayda var idi ki, bilməsinlər, hətta Sara xanım üçün belə var idi ki, bilməsinlər ki, siz Sara Qədimovanın oğlusunuz. Bunun səbəbi nədir bəs? Biz əvvəlcədən Sara xanımla, rəhmətliklə belə bir şərtimiz oldu. Hətta Sara xanım rəhmətə gedəndə, bir neçəsi mənə yaxınlaşıb başsağlığı verəndə dedilər ki, valla biz eşitmişdik ki, Akif bəyin anası rəhmətli gedib. Burada bilmiş ki, sən Sara xanımın oğlusan. Soyadlarımız ki, başqadır. Və bizim də belə şərtimiz var. Nə o mənim haqqımda. Dövrü mətbuatı da oxuyub. Nə də mən onun haqqımda. Bir kəlmə söz danışmamaq. Bəs nəyə görə idi bu? Məsələn, bilməsinlər ki, məsələn, tutaq ki, Sara xanıma görə tanıdılar sizi. Ona görə mi, yoxsa? O məsələ də var idi. Mənim üçün İlk yazdığım əsərlərdən sonra hələ bu sənətdə mənim üçün belə yaxşılışıq olmayıb. Bəli. Hətta ilk yazdığım əsərlərdən ki, bugün Dillər Əzbəridir, çox populardır, bu gecə qurban verərdi. Ona görə qərar çıxartmışlar ki, məni 6 ay efirə buraxmasınlar. O Türk sözünün yasağı olan bir vaxtında bəli. Belə bir fikir yaymışlar ki, bu Türk yolu oxuyur. Təsəvvürsüz soyuz vaxtında. Bizim də belə deyə bürokratlarımız, iş adamlar sığorta eləyərdilər özlərini, ki, sabah başımıza aramasın. Ona görə o vaxt Allah rəhmət etsin Gülarə xanımdan ki, mən damlısı ilə çıxış elədim. Bəli. Onda mən də belə bir bəlkə belə bir üsula əl attım, yəni xalmanları oxudum o vaxt Laçını, Amanovçu və bir də Ələkbər Tağıyevin Ay Sevgilim o mahnını oxudum, üçündən də çıxış elədim. Sonra o insanlar ki, deyirlər məni efirə buraxmasınlar, çıxıb televiziyada hər həftən birinci günü yığıncaq olurdu səhər. Akif biz Akif bəy, Akif İslamzadəni tənqid edirdi, o nəticə çıxartdı, nə bilim nə. Ondan sonra yaxşılışıq, yəni Gülarə xanımın sahəsində, Danlısın sahəsində yaxşılışıq o vaxtdan açıldı bizim üçün. Sonra öyrəşdilər və Arif Məlikov, Allah rəhmət eləsin, Arif Məlikov mənə 5 mahnısını verdi mənim üçün. Xüsusi mənim üçün yazılan mahnılar idi və o Red Sovetin yaxud Sovetin üzvü idi. Onlar orada Şövkət xanım da, Arif Məlikov da, sonra Rauf Hacıyev mənə plastinkasına dəvət edildi, plakına. Onlar demişdilər, hələ Arif Məlikov deyir ki, bu oqqabazlıq eləmir ki, bu onun üslubudur, bu belə oxuyur. Bəli. Ondan sonra hələ çəkdilər bizdən yaşılışı və o hətta məni
O vaxt mən də birinci dəfə dəvət eləmişdilər yeni il proqramına. Mənə vaxt çatanda gecə saat 2 dedilər ki, sənə vaxt yoxdur. Mən də gəldim evə, anam başa düşdü ki, nəsə halım belə. Dedim, pəs, Balqaziyə mənə dedilər ki, sənin vaxtın yoxdur. Baxdım, gördü da halım püstü. Mən də demişəm dostlara ki, mən çıxış eləyəcəyəm falan. Dedi, indi gör biz nələr çəkmişik. Dedim, Sarıxan, birdən gedib ağızda sorsana. Nə danışırsan? Hətta bağışdın, üzüksən, dedi, Allah vurub olar, hələ böbələ. Dedi, amma sənə görə ağza, heç vaxt ağza, amma bilginə, bu yol budur. Əziyyətli yol. Onda belə başa düşürəm ki, narazı idi, istəmirdi. Yəni, mənim sənə deyirəm, evin yox. Əksinə, o mənə... yolun çətinliklərini. Yolun çətinliklərini, baba, bu belədir, bu ağrılı. Ona görə dedi, göründü, biz nələr çəkmişik bu illər ərzində. Bütün sənət adamları mütləq hansısa maliyyələri aşıb. Mütləq. Bu, mutsuz qeyri-mümkündür. Bəlkə, Akif mənim, məsələn, evdə mahnı seçimində hər hansı bir fikir mübadiləsi olurdu. Tutaq ki, bunu oxuma, bu daha sənə uyğundur. Yaxud da bu tanallıqdan oxu, nə bilim, hər hansı bir şeylər olurdu bu barədə. Oturmuşdum evdə, piyanonun arxasında yavaş-yavaş zümzümə eləyirdim. Sarı gəldi. Bizim də sansı dövrdü, o şıdırlı mahnılar falan, beşmiş, elə bir dövrdü. Mən də lirikada özü də sarı gəldim. Hazırlayıram özüm üçün yani. Sarı xanım qayıtdı ki, o nə də oxuyursan? Demək ki, mənim bu, məndə olur elə şeylər, bir mahnı görürsün, mənə təqib edir. Misal üçün, qara gələr yuxuma girirdi. Bu da həmçinin mənə belə, demək ki, fikrim belə, kim qulaqsızıyım mənə? Nə biləm, oxuyarım da. Sonra oxuyandan sonra qulağı asandan sonra qayıtdı mənə ki, sənin işindən mən baş çıxardım ömürüm. Səbəb nə idi bəs? Yəni, xoşuna gəlmişdi, alına da gəlməz. Hə, onu da dedi, mən oxuyanda qayıtdım, mən atam rəhmətli oxuyardı bunu, zarı gəlmək. Mən də oxuyandan sonra o belə dil ağıza da düşdü. Ona görə dedi ki, mən sənin işindən başladım, sən inanmırdı ki, o misal üçün cəmat tərəfindən elə qəbul olunlar. Sonra qara gülər, misal üçün mən yuxuma girib bayaq dedim, mən onun sözləri, mən yuxuda, mən təbii ki, o qara gülən uşağından işitmişəm, o biologiya mənim yaddaşım dedim. Amma sözləri yuxuda yadıma düşündüm, bütün sözlər mənim. O vaxt hətta icraza vermədilər. Onun əsləndi, biz Şoket xanım kimi mən də elə oxudum, güzəl şəhərin küçələrini dolan, əslində Təbrizin yollarını dolan, badolan, nə mənə qızı qəyərdir, nə sənə oğlan. Əgər məni sevmişsən, get ayrı dolan, qayıca Təbriz güllərinlər giz, deyir, necə qalım, kesələr sənsiz. Sözlərin vaxt qoy, icazə vermədilər, Təbriza yox, saxladılar hətta. Hə, siz amma onu, o mahnı işıq üzü gördü, yoxsa elə də bu? Hə, yox, gördü, sonra Rafiq onu dəyişdi. Mən xalça alətlərini oxumuşdum, sonra Rafiq onu bir başqa cür aranjman elədi. Elə? O, mənim xalmanlar arasında qara gilə xüsusi yer tutur, mənim şəxsən özüm üçün. Akim əlim, elə ora gələcəkdim, sizin həmişə deyirsiniz ki bunu, Rafiq Babayev olmasaydı, mən başqa cür Akif İslamzadə olardım. Sizin çox mükəmməl tandeminiz var idi və mən deyərdim ki, bəlkə də bugünün özünə qədər bir-birini tamamlayan bu qədər, belə deyək, Rafiq Babayev musiqi prodüser kimi yanaşaq, çünki sizin bütün musiqi işlərinizi o görürdü. İndiyənə qədər mən bu formada bir tandem görməmişəm hələ. Orada biz belə mənəvi... ruhən bir-birinə yaxınlığı var idi. Bir dəfə bir bəstəkar mahnısını dedi ki, sən necə çox aranjman olunub, fonoqram hazırdır, çox becərsən, necə oxuyacaqsan. Dedim, mənə Rafiq baba hətta bilir, mən harada nəfəs alacaqam. Bəli. Aranjman da eləyəndi. Onun götüründə aylı gizləri necə eləyib, xoşum gəlir necə eləyib. Bəli, bəli. Özü o qədər təvəzzükar idi, xoşum gəlir. Böyük orkestr üçün elə o iki dəfə olunub aranjman.
Xırada sastavçım Rəşiddə işləyəndə. Bir də estrada simfonik orkestrində. Qulaq astım, birinci dəfə qulaq astıq, çıxmışıq indi bayırda. Fasilədir. Və qurumuşuq, qalmışıq. Mən o vaxt Ələskərlərə burada idi gitarı çalan, Cəmil Əmirov falan. Bir doğrudan qoşuza yox, o da təvəzzükar idi. Heç oxumağa lüzum yox, o qədər aranjman, orkestr, o qədər gözəl səslər. Rafiq, mən nəyə görə deyirəm, Rafiq Babayev, mən Rəşiddə işləyəndə birinci aranjmanlarla o qarı qaşımın dəsməsi, mən bilmirdim harada başlayım, mən xalçağı, alətlər, ansamblinə oxuyan adam, unison filan birdən gəlmişim qarmoniya dünyasına, tamam başqa cür, heç bilmirəm harada başlayım, harada deyəməm. Və mən Rafiqə qayıtdım ki, mən gedəsi olacaqam, çünki mən mənliyi törmən, başa düşə bilmirəm. O mənə deyirsən, onu dərk edirsən, başa düşürsən, dedim, əlbəttə başa düşürəm, deyirəm, hələ elə bu yaxşıdır, yaxşıdır. Rusdan danışırdı, ona uşaq xaraşı oldu. Oxuduq, mənim üçün Rafiq Babayev mənim musiqi anlayışımı daha genişləndirdi. Mən Rafiq həyatımda Rafiq Babayev olmasaydı, Akif İslamzadı olardan zaman başqa Akif İslamzadı. Yəni o genişləndi, sonra mən başladım qarmoniyaları eşitməyə. Qarmoniyanı eşitdiyicə, misal üçün... Artıq dərinliklərinə getdi. Yox, tam mahnını başlayırdım, qarmoniyaları apardım. Birinci bədlə ikinci bəndin arasında yerlən qövbələr fərdi o. Misal götürün qulaqsın, o Mehriban Əhmədova ana haqqında mahnını. Birinci bəndi bir cür oxumuşam, ikinci bəndi tamam başqa cür. O mənə qarmoniya aparıb. Bəli, bəli. Xüsusən də Rafiq Babayevdə o qarmoniyalar tamam başqa istiqamət aparırdı mənimlə. Sonra mən heç belə xalçağı alətləri ansamblinlə, mən konsertim də vardı, mən onu bir silsilə sonra qismət olmadı. Gələr ay yarımdan, iki aydan bir elə konsertlər üzərə xalq mağlıları, bəstəkar mağlıları, məhz xatirə ansamblinlə. Məsəl üçün, məni qanı eləmirdi. Basları eşitmirəm, qarmoniyanı eşitmirəm. Unison filan, mən belə biraz qardım belə. Bəzən hətta deyilər ki, bəstəkar özü belə mahnını tanımırdı ki, yəni mahnını o formada qarmoniyalarını dəyişdirib, yəni gözəlləşdirirdi ki, bəstəkar özü də deyirdi ki, yəni bu mahnını mən yazmışam, bu formada mən onun şahidi olmuşam, bəstəkar tanımadı mahnısını. Öz mahnısını tanımadı. Onun şahidi olmuşam. Akif müəllim, bəs proses necə gedirdi? Mahnıları kim seçirdi? Necə olurdu? Mahnıları seçirdik, sözümüzü mən də seçirdim, Rafiq də seçirdim. Mənim axı fərdi konsertim olmadı da, mən fərdi konsertdən çıxış eləmədim, Moskvada idik. 86-cı ildə əminim, mən səsimi də itirdim. Rafiq qayıtdı ki, Tayyip Vaxtu sən fərdi konsertin olmalıdır. İndirəm də bizdə 120-yə yaxın əsərlər var idi fondda, hamısı. Oturduq, o 120-dən 15 mahnı seçdi. Dedi ki, 2 şöbə üçün azı 25 mahnı lazımdır. Sən də fikirləş, mən də fikirləşim. Lazım olarsa hər üçün yazdığı zamanlarda yazaram. Ki, azı 25 mahnı olsun. Mən bugün hərdən belə gedib virtuarında 20 mahnı var, fərdi konsert verir. Yəni? Mələ çox məsuliyyətsiz yanaşırlar. Amma fərdi konsert, sən hər fərdi konsertə mənə də dəvət edirlər də tutalım. Gəlirəm, birinci konsertə gəlirəm, qulağa asıram, ikinci dəfə də gəlirəm, görürəm ki, eyni mahnılar və yaxud eyni üslub filan üçüncüsünə gelmirəm. Bəli. Ki, mənə nəyə görə şəkil çəkdirməyə görə çağırırsın. Mənə lazımdır ki, sən fərdi konsertinə deyilsən, tamaşaçın qarşısında imtihan verirsən. Bəli, bəli. Ki, həm mahnıların, hətta təkrar mahnılar da oxusun.
yanaşma değişilmeli. Bəli, bəli. Hələ bir yerdə hələ aranjman değişilmeli. Hə. Ona görə biz yakin o söz söhbətin əvvəlində nəyə görə yaddan çıxmırıq, nəyə görə qulağı hazırlar. Biz yakin ki bir də məsuliyyətlə yanaşmışıq. Bir kim onu sözsüz ki birinci növbədə tamaşaçıdan, kütlədən çox mənə maraqlandırır Rafiq ya özüm. Bəli. Çox gözəl əslində bir yerə toxundunuz ki, yanaşma dəyişməlidir, hissiyat dəyişməlidir. Bəzən olur ki, tutaq ki, hər hansı bir məclisdə mi olsun, studiyada mı olsun, fərq yoxdur. Sizin ala gözlü mahnısını ifa eləyərkən eynən sizi kopyalamağa çalışırlar. Yəni bu da olur. Xalq arasında nədən zaman adı qaldı ala gözlü, aslında nə eləyim? Mahnımı xalq arasında ala gözlüm ki. Hər kəsin tanıdığı adadır, bəli. Mən valla biraz Allah təkəbbürlüyə yazmasın. Həmiş qorxuram o his təkəbbürlüyəm, böyük günahdır. Bir söz. Elə sənətkarlarla, mütlə sənətkarlara qulaq asmaq lazımdır məndə. Həmişə böyük sənətkarlara qulaq asmışam. Amma çalışmışam olanın təsir altına düşməyim. Bəli. Çünki onlar o qədər böyüdürlər ki, təsir altına düşüb sonra çıxa bilmirsən. Elə sənətkarlar da olub. Mənə üçün hərdən zəng eləyirlər ki, biz istəyirik cavanlar ki, oxuyaq dalmələ həmin o neyləyim manısını ala gözüm. Öndürəm ki, mən bunu bir ədəb ərkan kimi, əxlaq kimi qabıl eləyirəm. Heç mənə zəng eləməsəydiniz də. Bəli. Çünki mənim heç ixtiyarım da yoxdur. Onun ancaq bəstəkarın ixtiyarı var. Desin ki, Akif bəy, xahiş eləyirəm. Bu mahnını oxuma sən ruhla. Bu mahnının ruhuna oxuma. Bəli, bəli. Mən bunu bir yerə deyirəm. Əxlaq, ədəb, ərkan kimi qabıl eləyirəm. Mənim ixtiyarım, xal mahnıları da bizim hamımızındır. Ona görə mən oxumuşam, süzünəş o. Mənim üçün maraqlı olur. Başqası oxuyanda, indiki gənclər oxuyanda bunların o yanaşmanı da eşitmək. O da yanaşmanı eşitim. Mən qulaq asıram, keçir, neyləyimi demirəm, ümumiyyətlə. Bizim 40 il bundan qabaq oxuduqlarımızı olsun da hətta başqa mahallar, başqa bəstəkar mahallar. Amma üslub baxımından görürəm ki, biz 40 il bundan qabaq keçmişik onu. Yəni, biraz yəni deyirəm, Allah bunu təkəbbürə yazmasın. Bizdən qat-qat böyük sənətkarlarımız olub, onlardan öyrənmişik. Amma biz çalışmışıq olanın təsir altına düşməyək. Həzbova rəhmətlik, mənim o axırıncı konsertim oldu, mən bazı üzr istəyirəm. İsə yaz üstündə də gezişmişdim, zabıl seyyah. Sonra gördü, birinci dəfə deyəsə o mənə o barədə danışmamışdı. Ya qulaq astım filan maniyə filan. Mən götürüm zəng eləyim ki, mənim axşam... Hə, siz də demirdiniz onu. Götürməz bu, yaşa o get xanıma, mənim axşam konsertim olacaq, qulaq astım. Əyib olar, donar da öyle şey. Mən qulaq astım, qabağda orucluq olacaq. Ya məhərrəmlik başlayır. Gələrsən, mən sənə zabıl seyyahı öyrədərəm. Birinci dəfə idi mənə elə şey dirdi, inandırım ki, ayaqlarım yerdən üzüldü, yolu gedirdi. Ki mənə dedi, hə, axırda da qayıtdı, sən də alınlar. İnandırım ki, ayaqlarım yerdən üzüldü ki, bu qulağı asıb. Deməli, nəsə görüb və deyib, gəl, mən sənə zabıl seyyahı öyrədərəm, sən də alınlar. Və o işığı görüb sizdə. Hə, alınlar. Hə, ona görə... Mənim üçün, misal üçün, təcrübli gəlir. Dürənki, misal üçün, müğənni zəng eləyir, özü katibə subasitəsi ilə, nə bilim, köməkçisi deyir, katibə deyir, nə. Dəvət eləyir ki, mən gəlib, sizə göndərim kamera filan, mənim haqqımda, yəni mənə təriflədi. Təsəvvür özü, mən Şokət xanımı, Yəzibayı zəng eləyirəm ki, şunları göndərirəm, mənim haqqımda fikir ödəyirəm. Bəli, başa düşürəm. Siz bu, belə şeyləri, özü mən o adam haqqında, o sənətkar haqqında fikrimi demişəm bir dəfə.
vəssalam. Nə mənası var ki, sən kimsə göndərəsən kamerinə, mələ bir, ya kamera göndərən nə təriflədir? Akif məlim, sizin, Rafiq Babayevin, sizin nəsil musiqiçilərin, Sara xanımın, sizdən hətta əvvəlki nəsil musiqiçilərin qrup yaratdığı bir səhnə var idi. Həmin səhnə bugün sizin gözünüzdə necə görsənir? Deməli, söhbət tək Azərbaycandan gelmir. Bütün dünya o kadar dünya qlobalaşıb və kiçilib ki, hamısının bu, həmin o incə sənətdə, musiqidə qırtdıq bütün dünyada, bəli, Azərbaycanda dövdü. Bugün daha cəmiyyət, insan, bəşəriyyət nədirsə, onun yaratdığı musiqidə onu davam edir. Başqa bir ola bilməz. Mən yenə də deyirəm, oyunda oynam, belə tam məsuliyyətlə ki, bugünkü bəşəriyyət də özünü doğrultmadı. Nuh Peyğəmbərin dövründəki o mənəviyyatsızlıq, əxlaqsızlıq, hamısı bugün göz qabağındadır. İndi biz o yerə çatıb ki, daha dövlətin başında duran insanlar var ki, üzr istəyirəm, əxlaqsızdırlar özləri. Qadından soruşurlar, Danimarkan, bəli, parlamentin üzvüdür, deputat, Evrosayuzun, Avropa Birliyinin. Uşağın cinsini soruşurlar, deyir, böyüyər özü təyin eləyər. Bəli. Belə mənəviyyatsız dövrün özündə mənəvi musiqisi olur da, poeziyası olur. 7-8 ay bundan qabaq bir bizim kliplərdən birində, təbii ki, bizim də kliplər başlayıblar. Aşağısı yoran döşəkdən, divandan filandan. Biri oxuyur, bir de sözləri, qafiyası yadımdadır. Təxminən belə ki, səhər yorandan səni evi alıram. Artıq bütün dünyada bu proses getməyə başlayır. Dünyada getdiyinə görə bu proses, onun da davamı, səs qıtdığı da, musiqi qıtdığı da biz... Artıq texniki tərəfləri daha öndədir. Hə, texniki cəhətlər üstündə olduğuna görə və texniki musiqi də qəlbə, ürəyə heç vaxt yol tapa bilməz. Siz belə adi bir şey, bir konsertə gedin, bugünkü konsertə. Səhnədə müğənni rəqqasələr də var, rəqslər var. Biri gedir, biri yer güldən. Mən anlaya bilmirəm ki, o gül götürür gedəndən sonra o təzədən necə hala düşür. O sahə, səhnə ki var, o müqəddəs səhnə üçün olmalıdır. Heç kəs ora bıraxmaq olmaz. Və gedin belə konsertlərə, biz keçmişdə konsertdən çıxandan sonra cəmatın üzründə bir nur olurdu. Bir nur gəlirdi. Hamısı o konsertin avası ilə bir, demirəm, bir ay. Amma heç olmasa bir üç gün, hətta ən belə ədəbsiz, əxlaqsızdır, o özünü saxlayırdı, nedənsə qoruyurdu. Bəli. Gedin, baxın, konsert qutarandan sonra. Əvvəla o səhnədəki rəqqasələr özləri oqqadan çıxırlar, öbürü qaçırlar. Orada oxumaqdan çox, sənətdən çox görüntü var. Əvvəla zaldakilərə bir fikir verir. 15 yaşından 25 yaşına can qadınlardır, biri 80%. Bəli. Və onlar konsert qutarandan sonra baxın onların üzlərini, gözlərini, üzlərini, hansı halda onlarda, hansı halda yaşayıblar. Orada şəhvətdən başqa bir şey yoxdur. Akif müəllim, bir sualda vaxtımız qısaldığına görə bir sualı sizə vermək istəyirəm. Emin Sabitoğlu bu gecə və Ələkbər Tağıyev Həyatım Mənim. Bu iki... Ay sevgilim. Ay sevgilim, bəzən Həyatım Mənim də... Sən Həyatım Mənim. Hə, belə də gedir. Bu ikisinin çox belə introlarında, intro hissəsində çox böyük bənzərli var, bəli. Əvvəlində intonasiyası. Bunun səbəbi sizin o formada yanaşmağınızdır, sizin oxumağınızdır, yoxsa həqiqətən də melodiyalar bir-birinə o qədər bənzəyir? Yox. O götür Hüseyin ağanın rəhmətliyinin ifasında üçün bu gecə tamam başqa cür oxudum. Əvvəli. Mən elə oxudum onu.
Ha, eynən, eyni melodiyalar kimi oldu. Ha, o, siz özünüzdə yəqin bilirsiniz də. Hər hansı bəstəkarın mahnısından istifadə eləmək olar 4-8 çərçivə. Müəyyən çərçivədə bəli. Ha, bu da belə olub. Hatta belə mən sayında da azadır. Cahangir Cahangirin, Rauf Hacıyevin mahnılarında da elə bir var, var. Var. Zaten Cahangir'in Aygız mahnısı ilə Rauf'un yadını mən okumuşum o mahnı. Səni qəlbimdə bəli, mən attın Aygız. Eynən, eyni hissələr çoxdur, o bənzər hissələr çoxdur. O istifadə buna heç vaxt demək olmaz ki, kimdənsə götürür, götürüb uğurlanır. Amma mən qulaq asam da hər ikisinə, lap o zamanda belə, əvvəllər belə qulaq asam da, mən onu həmişə düşünürdüm, elə düz düşünürmüşəm ki, sizin yanaşmanız olub o. Həm, bəli, bəli. Yəni, notlar ola bilsin, biraz fərqli notlar olub orada, amma yenə də sizin yanaşmanız gətirib bu xəttə çıxardır. Həm, bəli, bəli. Siz götürüləndə, o mütləq bizim özümüzün yanaşması olmasıydı, biz onu Akif əlim, təşəkkür edirəm sizə. Çox sağ olun, sizə mən təşəkkür edirəm. Akif əlim, mən son olaraq hər qonağımdan bir sual verirəm ki, bir kitab, bir musiqi və bir film. Nəyə görə bu filmə baxmalısan, nəyə görə bu musiqini dinləməlisən, nəyə görə bu kitabı oxumalısan? Sözsüz ki, kitab Quran kərimdir. Musiqi həmcə mən Üzeybiyyənin sənətindən çəkinmişəm, fikirəşmişəm mən, hazır döyürəm. O barədə Anar Bey Allah can sağlığı versin. O ömrün sonuncu akordunda mən sevgili cananıyım, oxudum. Sözsüz sevgili canan, qara gülə, həmçin belə. Bir də neyiz gidiyoruz? Film. Film. Filmlərdən bir film var idi, fransız filmi idi, o mənə çox təsir eləmişdi. Səfirlər filmi, Jean Gabin'in ifasında. Sonra Amerikanlar da çəkdilər onu çox belə pis halda. Əlbəl. Ümumiyyətlə, o Səfirlər kitabı özü şədə vurdu. Ona görə o kitab və o film mənə çox böyük təsir elədi, Səfirlər filmi. Akif müəllim, təşəkkür edirəm sizə. Maraqlı cavablarınız üçün, pozitiv enerjiniz üçün çox sağ olun. Siz də sağ olun. Bir daha sizə təşəkkürümü bildirirəm. Dəvət üzə görə sağ olun. Xatırlatmaq istəyirəm ki, qonağımız estrada sənətinin görkəmli nümayəndəsi, Şöhrət Ordeni laureatı Akif İslamzadə idi. Biz də gələn həftənin cümə günü yenə görüşünüzə gələcəyik, burada olacağıq. İndi isə sağ olun, sağlıqla qalın. Hələlik. CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsi Şahin Tayfun və qonaqların maraqlı söhbətləri Mədəniyyət Dalğasında Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun.